Rusiya Xarici Nazirinin müavini Sergey Ryabkov RİA Novosti'ye müsahibəsində bildirib ki, stat, Finlandiya ve İsveç'in NATO'ya daxil olması çok büyük fəsadları olan səhvlardır. Heç kimdə Rusiyanın vəziyyətlə barışacağına dair illüziyası olmamalıdır. Moskvanın reaksiyası isə Stokholm ve Helsinki tarafından atılan konkret adımlardan asılı olacak. Statın sonu. Qeyd edək ki, artıq Rusiya İskender raket sistemlerini Finlandiya ile sərhədə yığır. Bununla bağlı Telegram kanallarında görüntülər yayılıb. Sözü gedən görüntüləri təqdim edirik. Məsələyle bağlı Rusiya Prezidenti Vladimir Putin isə deyib, stat, Rusiyanın İsveç ve Finlandiya ile problemi yoxdur, ona göre de bu ülkelerin alyansı özlüyü təhlükə daşınır. Finlandiya ve İsveç'in NATO'ya daxil olmasına Rusiyanın reaksiyası alyansın infrastrukturunun genişlənməsindən asılı olacaq. NATO öz coğrafi məqsədindən kənara çıxır ve diğer regionlara elə də yaxşı olmayan şekilde təsir etmeye çalışır. Statın sonu.